Ay, mənim şuam yana kim gəlsin, bax o da orada yansın. Heç nə demirəm. Biz nə tərəyanırıq. O gedəndə görürsən, o yolu biz keçəmirik. Mən o yolu keçəmirəm. Mənim adımı təqqir olundular ki, ana evsizdir. Mənim gedəndə görürsən, evim də var, eşiyim də var, hər şeyim də var. Sadəcə olur, deyil, mən o yolu keçə bilmirəm. Mənə nələr qaldılar deyilməmiş. Eşit mənim sözləm, mən uşağımı qoymurlar ki, mənim uşağım orada rahat yatmaq. Bilirsiniz, niyə o sözləri işitdiniz? Çünki düzgün ifadə edə bilmədiniz, dərdinizdir. Mən deməmişəm, onu ki, hansı kanal qovsa orada özləri qovdular. Mən əmcək o uşağımı ağlayırdım mən. O jurnalist onu çəkməməli idi. Çəkməməli idi. Siz deməyirsiniz, başqa şey, onlar başqa... Hamı bilərdi ki, anayam. Demişəm, bəlkə özümdə olmamışam. Sizin vicdanınız varsa bu qədər olmaz axı. Mənim uşağım ermənidən betər olur. Erməni başını kəsir, ötürüb deyir ki, hə, belə eləmişim. Ermənidən betər olur mənim. Bunların sözləri Almaniyadan belə hər yerdən gedir. Bizim sözümüz getmir də onlar. Yandırdım mı? Neçə gün ceza verdim, mənim uşağımı niyə yandırdım? Niyə bu qədər mən qonu uşağımı... Birimiz saat hansı görür ki, hansı devlətdə, hansı devlətdə görür ki, saat 8 tamamda bütün dünya baxdı mənim uşağıma. Niyə mənim uşağımı urvasız idi? Deyirsiniz ki, qarşısınızdan çıxartmışlar uşağı, nəlim hərə basırmı? Bu qədər şey eləməyin də. Diliniz bu boyda eləməkdən, başınız yerə girməkdən sizin dünyada şeyiniz var da. Əgər sən yaşlısansansə, ay Murad, bu paqonu daşıyırsansə, o paqonlara hörmət edir. Çıxıb efirdə, o boyda polisləri təqqir eləməmək. Murad onun əmisi olurdu da, yəqin. Hə, ilkinin əmisi olurdu. Qızım təndən yanmır, öldü olmur, qaynənəm güldü idi. Sonra qızımın yangısı çıxandan qalmırıq burada. Hə, başqa yerdə qalırsın. Qaynənəm güldü qalır. İndi bir qızımın 40-dır, səhərdə zədə. Siz işləyirsiniz, özünüz hala hazırdır? Yox. İşdən çıxdınız mı? Yox, hələ çıxmana çıxmamışam. İşləyirsiniz. Gedən böyüm uşaqlarımı. Yəni siz həmən uşaq evdən gedən vaxtında özünüz hamınız evdə olmuşsunuz? Yox, mən işdə olmuşum. Siz işdə olmuşsunuz? Səhər-səhər işdə getmişdim. Özüm məktəbə bir apayırdım hər səhər. Məktəbə yola saldım orada. Onu axşam gəldim uşağa. Siz polisə nə vaxt müraciət elədiniz Nərminin itməsindən bağlı? Saat. Həmin günü? 11 azada işləmişdim. Həmin günü saat 11-ə işləmişə. Bəs polisin reaksiyası necə oldu? Axtarışa nə vaxtdan başladılar? Ayın 21-i günü. İtən günü? Hə. Polis gəldi saat 12-yə. 11-ə işləmiş idi, nə idi belə. Yoldaşım qaynəm gilə etdi. Mamam gilə getdik. Yoldaşımla neçə qızım getdi. Söylənə girdi çərki. Qüvvətən də qız sabah toya gedəcəkdi. Axıbı niyə gəlmək? Sizi dindirdilər mi, aparıb adilmə? Polislər. Hə, çox getdik gəldik. Hökumətimdən onu da istəyirəm ki, mənim balamı qatilini tapsın. Versin əlmə, mənim balam yana ki, o da yansın orada. Biz nə tər yandıq, aynə əlmin, Allah da onu yandırsın. Aynara xanım, müsahibələrinizin birində demişdiniz ki, Nərminin meydi tapılan günü Muradla ilkin qəbirsanlıq olur. Elə mi? Elə deyirlər onu bilmir. Yəni siz özünüz görməmsiniz? Yox, elə deyirlər. Kim deyir onu? Danışırlar, kəhbindən bilmir. Yəni, sanıqda o kişi niyə niyə bilər ki? Bilmir, yəqin gətirib yandırım, basılmaz deyir. Nə də basılmaz deyir. Özləri quyu özləri düşdü. Mən sənə qəsdi qərəyimiz yox. Ailədə düşmançağımız yox. Heç nəyimiz yox. Mehriban bir ailəyik. Onlar da yaxşı ailədir. Mən demirəm, istəmirəm onu.
Ancaq yaxşı ailənin yaxşı balası çıxıb. Mən nə deyim? Sadəcə olaraq ortada çoxlu maraqlı nüanslar var. Həmin günü kim o şayəni buraxdı ki, o iki şəxs qəbirsanlıqda olub. Qəbirsanlıqda olubsa nə edib? Onları görənlər kimlərdir? Həmin informasiyanı sizə kim gətirib çatdırıb? Nə var, danışırlar mən də deyirəm. Kat danışırlar. Xanım, sizin üçün olmazdı ki, daha aydın olsun bu məsələnin etdiyi adamın nə olduğunu. Siz hər şeyi niyə məsəl üçün danışırlar deyə gizli saxlayırsınız? Daha yaxşı olmazdı mı? Kim danışıb? Onun üstünə gedib soruşunuz ki, niyə bunu demisiniz? Demisinizsə onların qəbristanda gördüyü vaxt. Həqiqətdir mi? Görüntüsü olmasa da bu insan həqiqətən də görübmü, yoxsa bir şayiə? Şayiəsə niyə şayiə buraxır? Həqiqətsə niyə bunu siz gizlədirsiniz ki, faktunu qəbristanda Muradla görübdiniz? Əgər Muradla görübsə, bugün niyə Murad çöldədir, niyə onu dindirməyə, araşdırmaya aparmırlar ki, nə məsələdir bu sənin qəbristandaydı, filan edir. Yəni, bu söhbətlər bir də şayiə olaraq olduğu üçün biz istəmirik. Biz də oxarın milləti, oxarın millətini deyirlər, biz də ona inanırıq. Onlar nə deyir, biz də ona inanırıq. Allah, mən nə deyim? Kim yəni? Yalan şey, söz yayılmaz. O yəqin elənib ki, yayılıb. Onlar mənim uşağımı çox təqqir elədilər. Güyə, mənim uşağım, güyə, burada yatan uşaq o döyük. Hə, elə bir söz də gəzdik. Elə söz yox, deyə, İlhamə barışsın. Əmsi YouTube-da, Muradın atası. Deyə ki, belə-belə, o uşaq deyir, biz o ailəmi tanımırıq. Biz mən onu şeyliyi yoxdur. Mən o əmiyə deyirəm ki, nə təsən bir neçə ildir biz bu ailədəyik, neçə ildir kətdəyik. Hamısı sən bilirsən, tanıyırsan. Qaynarıma tan, qaynarıma uşaqlarına tan. Bax, o uşaqlarıma, o başçı dərs deyib qızımın. İlkinin başçısı? Hə, həmən baba, rəhmətlik onun özünə də dərs deyib. O, çox deyiblər. Onun başçısı da, qardaşının arvadı da, hamısı uşağıma dərs. Münasibət necə idi? Valla, mənim uşağıma özündən də sosial versin, yaxşıdır. Sənin özündə də yaxşıdır. Mən demirəm ki, hə, təqqir eləmirəm heç kimi. Mən devlətimdən, İlham Əliyevdən, Mehribandan, hamıdan, bütün dünyadan onu da istəyirəm ki, mənim uşağım o nə tər yandırırsa, o yerdə də gətsin də mənim. O, həmən bax, o ilkən deyiləm deyilmiş. Mən heç nə demirəm. Bax, mən onu da istəyirəm, mənim balam da burada rahat yazsın. Mənə çox təqqir elədilər, uşağıma da, özümə də, gör uşaq buradan çıxıb Bakıya aparıblar. Mehriban xanıma ev veribdi, eşlik verib. Polislərimiz göyə bizə ev verib ma. Həmən Muradın atası təqqir eləyirlər ki, evlərdə ki, ev şey eləmişik. Ma çoxlar deyir ki, sən nə sən balanın qatilini istəmək əvəzinə ev istəyirsən. Mən nə ev istəməmişəm, mən balamın qatilini istəyirəm. Qatilini istəyir, mənim balam qurundur burada, rahat yasın ki, balamın qatili alınır. Mənə nə öy də lazımdır, eşik də lazımdır, maşın da lazımdır. Heç nə istəmirəm, bizə balamınca qatilinizdir. Mən onca demək istəyirəm ki, mənim onunla düşmançalığım yox idi indiyə qədər. Mən onca istəyirəm ki, ondan ki, mənim uşağımı niyə yandırırsın? Nə idi mənim uşağım? 47 gün niyə cəzayı? Yəni biz niyə demək istəyirik? Bəzi şayələr ki, gəzirlər, şər atırlar ki, məsəl üçün. Sizə atırlar, onlara atırlar, bəzi orqanlar... Onlara atılmır, nə atılır, hamısı bizə atılır. Yox, söhbət bəzi orqanlara atılır. Bizə atılır, onlara atılır. Biz onun üçün soruşuruq ki, yəni bu şayələrdənsə, hələ siz özünüz dinən, nə var, nə yox. Nə var, nə deyim mən, yalanı nə deyim mən? Biz eşitdik ki, sizin tayfada, kənd cəmatı, sizin adamlar, deyək ki, ilkin gülün üstünə, ailəsinin üstünə... Yalan söhbətdir. Görürsünüz mü, yəni bu kimi Yalan söhbətdir. Onların özü hamısı bizim üstümüzə gəliblər. Niyə? Həmən ilkinin qardaşı, əmləri. Hamısını yığıb, o qonu-qonşun hamısını yığıb. Vaxtında mən uşağımı görəndə deyirlər, görmədik. Onlar hamı indi onlar tərəfə yığılıb. Kətlərə pul verirlər, dövlətə hamıya pul verirlər ki, bizim qabağımızda durur. Camat gözü görmür kimin qabağında durmaq lazımdır. Nə qədər pul verəcəksiniz? Sizin pulumuz işləyib, bizim də ürəyimiz Allaha sığınmış, dövlətimizə sığınmış. Yəni, kimlərəsə pul verir özünü? Özü, hamıya da bir, onların sözləri o xarı ilə gedir. Hamıya özləri yaxça gedir onlar. Bizim sözümüz getmir. Biz kasıvıyıq da, kasıv ailəyik. Onlar yaxşıdır. Mən onunca istəyirəm, balamın qatilini odur, ilkindir. Bizə də o xarıdan deyirlər, ilkindir. Sadəcə olaraq maraqlı bilirsiniz nədir? Tamam, tutaq ki, qatil ilkindir. Həmin
Haydi, səni üç nəfər görüb baxaq. Orada görən Nazimdir, Muraddır, bir də İlkindir. Nəyə görə o ikisi yox, məhz İlkin? Mən də ondan da qalaq yarım saatdan sonra, saat 8 tamamda yoldaşım buradan gəlib qaynayır. Xoşqədən verişinə baxayım. Xoşqədən verişi qutayına sonra yoldaşım gəlib. Yoldaşım da oraya gedəndə həmən Murad yolda görür. Murada salam verib, deyib axşamı qeyd. Keçibdir, gedibdir. Ola, yoldaşım nə oldu? Evə çatdım, orada mənim uşağım gəldi. Niyə, ay Murad, sənin nə idi maydı marağın? Murad da ilkindir, Nazimdir. Bax, mənə maraqlı... Mən bir də şey maraqlıdır ki, ay bacı, Nazimi də tutardılar da. Hə, bax, odur da, sizə maraqlı gəlir, nə görə ilkin, məhz ilkin, digər... Mən də ondan maraqlı, mən də istəyirəm ki, niyə Nazimi tutmadılar, Muradı tutmadılar, ilkini tutdular. Mən də onu deyirəm ki, ya, bunların üçündən biridir. Öz də ilkin tək işi tutmur, bunun hamısı da bilir. Nəsillər də bilir, kökü də, hamısı da bilir. Təkin işidir. Təkin işidir bu. İlkin, bəlkə də kimsə elədilər, onlardan ilkinin boynuna yıxıldı. Həm də bu ilkin də olsa, maması da olsa, bacılar da olsa, bu iş təkin işidir. Mən düşünürəm ki, bu ilkin edib, mən şəxsi fikrimdir, mən elə demişəm, indi də deyiləm, elə ondan şübhələnirəm, amma kiminsə üçüncü, ikinci adamın xəbəri olduğu təqdirdə, əgər onu bugünkü gündə gizlətmək mümkün deyil. Amma necə ola bilər ki, bu boyda böyük bir iş, mən düşündüyüm şeylərdə bəzi şeylər var ki, ifadələri deyə bilmirəm də. Yəni, hər hansı bir düşüncələri mən burada izah edəyim, çünki bu polis orqanlarının işidir, mən qarışa bilmərəm. Amma bəzi şeylər var ki, biz danışarkən, ikinci, üçüncü nəfərin xəbəri olduğu təqdirdə onlar çöldə qalmamalıdır. Əgər millətimə güvənim, Allahıma güvənmişəm mən. Bu ilkindir, cəzasını versin. Hal-hazırda sintak müddəti gedir, araşdırma aparılır. Bizə yuxarıdan deyirlər ki, budur, şu an ilkindir deyirlər. Qızınız kənddə yad maşınlar falan görmüşdür. Hətta səbir zəhmət olmasa gəl bura izin. Səbişin özünə yad kişi yaxınlaşıb, sənə nə demişdilər? Demişdilər. Biraz hündürdən danış, gözəlim. Dedilər ki, birinci maşın yanımda dayandı, sahər taksi. Dedi ki, gəl sən aparayım evinizə. Tanıyırdın mı sən onun içindəkiləri? Yox, tanımıyordum. İki adam qabaqda oturanları gördüm, amma arxasında pərdə kimi bir şey var idi, qaranlıq idi, çini görmədim. Amma qabaqda iki nəfər oturmuşdu, sürücü gözündə qara açıqı var idi, taxmışdı günəş açıqısı. Böyründəki də arxıya çevrilmədi, sürücü qapıyı açdı, eləcə başını çıxartdı, dedi ki, gəl aparayım səni evinizə qoyum. Mən də dedim, bilmirəm, qayıtdı yenə dedi, gəl aparayım evinizə qoyum. Həmən vaxt siz harada dayanmışdınız? Kimin evində yanında dayanmışdınız? Hara gedirdiniz? Mən evə gedirdim. Nəyin yanından? Hardan hara gedirdiniz? Oradan eləm gəlin küçəsindən evimizə gələn küçədə dayanmışdım. Bu Nərmin itən günü baş verib bu hadisə. Sən Nərminin dalından gedirdin. Hə, Nərminin dalından getdim. Əmim gəl dedi ki, burada yoxdur. Mən də elə bildim ki, dayım gəldi. Həmişə oraya gedirdik biz həmişə üçümüzdə. O bir də elə bildim, oradadır. Mən sonra dala qaydanda, həmən kiçinə dala qaydanda gördüm ki, sarı taksi dayanmışdı. Sonra görmüsən o taksini? Yox, indi tən görməmişəm. Bəs ona qədər görmüşdünmü, kətdə həmin sərtəksin? Yox, görməmişdim. Amma həmişə maşınlar yanında saxlayanda deyirdilər ki, gəl at şərfimi qısın, aparayım evinizə. Yenə mümmədim, amma həmişə deyirdilər ki, şərfimi qısın. Bu heç nə demədi. Nə demədi ki, şərfimi qısın, nə demədi ki, yəni, aparanda həmişə deyirdilər. Yəni, sən də hiss elədin ki, bu adamlar yad adamlardır. Hə, mümmədim onun üçün. Və səndən başqa kətdə onu görən olub, o taksini falan, heç eşitmirsən mi kimlərsə desin ki, hə, mən də görmüşəm? Deyirdilər ki, görürlər. İndi də bu yaxınlardan sınıfda bir uşaq dedi ki, müəllim sarı taksi yaxınlaşıb uşağa. Şayə olanda özündən quranlar da olur, uşaqlarda özündən qurma olur. O taksi çox taksi ola bilər, gedə bilər indi. Mən sizin kimi düşünmürəm, sözün düzünü uşaq deyir. Bu, hər halda canlı görüb də, bu uşağa da təklif. Yəni, onu görüb. Fakt olaraq deyib, deməyib, biraz müəmmalı qalır da, o da var. Uşaqdır da, özündən qurada bilər. Uşaqdır olduğu bir, tutaq ki, bir insandır deyək, hə, maşınla nəpəyim, onu da ola bilər, amma həqiqət də ola bilər. Mən inkar etmirəm. Bilirsiniz, maraqlı nədir? Səbiş çox xırda bir nüansa toxundur ki, hər dəfə maşın saxlayan adamlar Səbişə deyib ki, şərfin mi qızısan?
İndi saxlayan maşın isə sadəcə olaraq deyir ki, gəl səni istədiyin yerə aparım. Sizdə bu heç bir maraq oyatmır. Bundan əvvəl başqa maşınlar saxlayıb şəhərdə. Kəndin digər maşınları saxlayıb, hal-hazırda danışdı Səbişin özü ki, başqa maşınlar saxlayanda deyir ki, sən Şərifin qızısan, gəl səni aparım evinə. Niyə bu uşağın maşını saxlayıb desinlər ki, Şərifin qızısan aparım deyir. Kənd cəmatıdır. Yəni sizdə sənin özün tanıyırdın da, o sənə tanıyır. Amma kənddə bütün uşaqlar da mı elə bir mövqe ilə yanaşır, elə bir hörmət varmı? Başqa bir uşaqlar da olduğu təqdirdə kənd cəmatı məsəl üçün kömək göstərirmi bir-birinizə? Uşaq hardansa gedəndə kömək eləsin evə qədər. Yoxsa imini tək sizə mi belə şey olsun? Yox, imin yox. Hamı bir-birinizə kənd cəmatı bir-birinə elədi. Kömək eləyir. Yəni gördü ki, bir uşaqdır, kömək eləyir. Mən özüm görürüm, məsələn, tanıdığım qonşumdur, ya qohumumdur, götürür, aparır evinə düşürürüm, deyirəm gecə vaxtı ya da axşamüstü, aparım evinə düşürürüm. Yəni bizdə belə bir şey var. Hə, yəni kənddə belə bir adət var. Var, bax, var. Amma o maşın yad maşınıydı da. Hə, o maşın... Heç sonra dalına düşdünüzmü ki, o maşın kimin maşındır? O maşın yoxlanıb da, şeylənib də, hamısında bütün polislərimiz canı sağ olsun. Yox, biz polisin işinə heç nə ləkə gətir demirik. Yox, siz deyirsiniz ki, biz sadəcə olaraq həmən işlidilmiş şeyləri soruşuruq. Mən də nə var polisindən yanayam ki, mən düşünürəm ki, polis düzgün araşdırma aparır. O mümkün deyil, onu araşdırmasın. Araşdırdığı təqdirdə də hansısa bir taksi, bir kimsə üstündən şey keçsin ki, yox, sənin nə bilim pulun var. Onlar boş şeylərdir. Çünki bu məsələyə canan prezident qarışdığı təqdirdə o taksi boş şeydir. İndi uşağı ola bilər, yanaşsın taksi, o həmən anda bir təsadüf. Hə, təsadüf uşağı da düşünür ki, yəni ki, bu ola bilər. İndi biz, mən şəxsən elə düşünürəm ki, bu məsələdə mənim fikrimdir də şəxsən. Hı-hı. Bu məsələdə o taksi o momentində uşağı da yanaşıb bir kümək eləmək məqsədi ilə olubsa, onun üstünə ki, başqa bir şey yıxmaq düzgün hiss etmirəm, düşünmürəm. Əgər yox, deyirsinizsə ki, tanımadığı adamdır, tanımadığı maşındır, tanımadığı sifətdir, onda sual yaranır. Tanımadığı maşını yanaşıbsa, tanımadığı adamlardırsa onlar, bu vaxtaca sizə yanaşan, onda sizin ilkin içərdə onun tanıdığı şey sifətdir. Mən bizə şey deyirəm, Murad deyilən şeydir də, ilkinin əmsi olur. Hə. Niyə Murad əmsi olur də bunu? Niyə Muradın atası qaçıb gediblər Bakıya? Hay, xeyr ola. Mən onlar deyil deyirəm. Mən nabrot deyirəm ki, onlardır. Mən deyirəm ki, onlardır. Mən deyirəm ki, bunları niyə? Ay Murad, sən polisisən. Polisi sən təqqir eləyirsən ki, Şəhzad müəllimə pul verib. Mən Şəhzad müəllimə elə pul verən idi. Balamı gətirərdi də. Mən nə deyirəm? Mən ya pulu, ya evi. Biz olan məlumata görə Murad artıq istefasını yazıb 5-dən azad olunub. Elə deyirəm. Bə indi deyirlər ki, işdir. Bə sən əgər işindən azad idinsə, ay Murad, bə niyə gəlmişdisən? Kətdədir Murad. Elə deyə deyə göy işləyir. Mən niyə işləyirsən? Sən burdan getdin efirə, hansı kanaldırsa bilmirəm. Bilmirəm nədir. Sən orada atalı balalı da danışırsan, əminə ki, mən o kətdə adamı onları tanımıram, görməmişəm. Həmcə yalan deyir, onlar hamısı burada da olublar, buralıdırlar, hamısı. Ay Murad, Murada bir də sual vermək istəyirəm ki, ay Murad, Muradın atasına, ki, mənə nə polis ev vermir, nə mənə heç nə vermir. Mənə lazım duydum, nə onun pulunu istəmirdim, nə varını, heç nə. Murad əsl polisdirsə, gün buraxmaqdan da qoymadı oxda, onların evini axtarmaq. Murad dedi, mənim bir yoldaşımdır, atam anam yoxdur burada. Bir yoldaşımdır, bir mənim. Bu bir. Əmsinin evinə girəndə əmsi qoymuşdu ki, belə-belə yoxlanmasın, xəstə adam. Mən niyə çıxdı ki, Murad adi serjantdır. Kiməsə göstəriş vermək iqtidarında deyil. Yəni, Hələ istintaq qrupuna onun göstəriş vermək kimi bir lüksu yoxdur ki, desin ki, bu ev axtarma, bu ev axtarma. Aysa, bu niyə elədi? Niyə qoymuram vaxtında? Ay Süleyman, mən sənə Şəhzad müəllimə hansı pul verim, hansı evi verim, hansı eşi verim? Niyə mən sənə, deyirsən ki, mən toza gələməyəcəm, deyir ki, niyə? Deyir ki, Şəhzad müəllim deyir, işdən çıxana qədər mən gəlməyəcəm. Bu bir, ikinci orada deyirsən ki, həmən Murad YouTube-da danışırıq, girin YouTube-a baxın. Muradın atası deyir, ev veribdir. Mən nə tər evi almışamsa bana qismət olsun. Yoxsa sənin balana da qismət olsun, özümə də qismət olsun. Onca deyirəm, yıxşırım bana. Heç nə demirəm. Mən çəkən də sənin özün çəksin, ay Murad. Sən çək balalarını çəksin, əmin uşaqları çəksin. Bacıları da çəksin, şeyin. Nədir? İlkinin. Heç nə demirəm. Mən nə tər göynüyürəm, nə tər zinirəm. Allah da Muradın balaları da, Muradın əmsi uşaqları da, bayamsi uşaqları da eləcəksin. Mən çəkənim, heç nə demirəm. Onu da demək istəyirəm mən. Mənə təqqir olurlar ki, efirdə də deyirsən ki,
ev istəyirəm. Mən ev istəmirəm. Balamın qatilini istəyirəm. Xanım. Qatilini. Onlar bir sual verim. Düşünürsünüz yenə də ki, Muradın xəbəri olub da bu məsələ? Bilirlər. Hamısı da bilir. Əmlər də bilir, bacılar da bilir, bütün nəsil itə də bilirdi. 47 gündə az döydü uşaq. Uşaq döyür, yekə qızdır, 11 yaşına keçir. O cinayət işləfə onu gizlətmək özü bir cinayətdir. Onlar onu bilə-bilə gizlədirsə, bunu hüquq mühafizə orqanlarından gizlətmək mümkün deyil. O xardan bizə deyirlər, biz də onu deyirik. Hə, yuxardan dediyiniz. O xardan deyirlər, biz də onu deyirik. Biz nə bilirik qədər? Bildik. Prosta qrupu nə deyir? Nə informasiya? Ma nə deyirlər? Biz də onu deyirik. Bu dünən yoxsrağın kağız gəlibdi. Ki ay təsdiq olunub budur. İlkindir. Həmin ilkinin xəstəliyi anasında da var. Nə xəstəsidir ki? Həmin ilkinin xəstəliyi anasında da var. Yəni nədir də o xəstəlik? Xəstəlikləri bilmirəm. Amma anasının xəstəliyi buna keç. Psixi xəstəlikdir. Psixi xəstəlik deyilənlər. Bax onunla da deyir. Tutan Məmməd də tutub da günü qara mənim qızım əlinə keçdi. Mənim balam bədbaxtı oldu. Siz də doğrudan da bilirdiniz ki, onda əli xəstəliyi vardı. Oradan da vallahi mən bilmirdim. Quran haqqı bilmirdim. Heç yəni, bilmirdim. Yəni, elə bir hadisə etməyiblərmi ondan əvvəl? Bizdə o xaridəkilər deyib ki, bu xəstəlik bunun anasında olub, bunun anasında olubdur. Yəni, siz bilirdiniz mi? Yəni, mən yox, heç nə bilmirdim. Şəhətdə elə bir hərəkət eləmişdir mi ondan əvvəl? Yox, heç nə bilmirdim. Mən onu heç nə bilmirəm. Elə bir hərəkət eləmişdir mi? Heç nə, İlkin mi? İlkin, həmişə biz onu... Mənim uşağım həmişə oradan pomidor alıb, xiyar alıb. O uşağı tanıyıblar, tanıyıbdır. Mənim uşağım Ümidvar da tanıyır, İlkin də tanıyır, Muradın ailəsi də tanıyır. Ay, Murazın gözündə qalsın, niyə yandırdın mənim uşağım? Tutmuşdun mu? Yalvarardın, deyərdin ki, oğlumdur, ellikdir, qadan əli, bir şeydir, olub. Devlətimiz də bağışlayıcıydı onu, mən də bağışlayıcıydım. Heç olmasa uşağım qoydu, doyunca iyiliydim. Mən uşağımı, hansı ana, hansı şey, mənim uşağımı qapıdan çəri saldılar tabutunu. Mən uşağımı əlimi dəymədi. Axşam məni iyni ilə yatızdırdılar. Hansı ana dözərik bunu, hansı ana dözərik? Məni iyni ilə yatızdırdılar, sabah mağara düşürdülər, uşağımı mağardaqlar. Əlimi də vuranmadım mən uşağımı, onu Allah götürərmi? Balam yalan gün o da yazsın. Mən nədər ağırıram o da alın. Mən nədər yalanım o da yazsın ay balam. Öyümə girəm verəm ay balam. Hakkı tapılacaq, narahat olma. Ağlama. Mən istəmirəm, balam qatilini çıxarsın. Balam yanan kimi onu da yandırsınlar. Heç nə istəmirəm devlətimdən, millətimdən olunca istəyirəm ki, mənim balam yandıran kimi onu da yandırsın. Bilirəm, ölməcəm yoxdur. Onu keçsinlər, o şagir, onu da yandırsınlar. Nə olurlar, xahiş edirəm sizdən, millətimdən onu da istəyirəm, mehribandan, ilhamdan. Mən yanan kimi o da yazsın. Bizim nəsilizi yandırdın, evimi xar qoydun mənim balamı, niyə yandırdın, öldürmüşdün izi itirmək üçün. Niyə yandırdın mənim balamı, niyə? Niyə? Ən azından bu işi hər hansı bir kim görübsə də, nə eləyibsə də, istintaq axırda sübut olunacaq tam olaraq.